Amma yaxınlıqda, siz deyirsiniz, amma yaxınlıqda ticaret mərkəzi var, yəni onun parklanma yeri də var. Sadəcə, məsələ ondan ibarətdir ki, məsəl üçün, Neftçilər prospektində o ticaret mərkəzini nəzərə alsaq, digər ərazilərdə o cür komfort şərait yoxdur. Yəni, şəhərin müxtəlif yerlərində, məsəl üçün, Yasamal ərazisində 5 mərtəbədən ibarət bir parklanma yeri olsa, sürücülər gedib pulu verib rahat saxlayardı orada. Niyə boş-boşuna şəhərdə fırlanmalıdır ki? İntellektual bir sistem qurmaq olar və artıq Bakı Nəqliyyat Agentliyi statistika dairəsinin yaxınlığında bir model olaraq, bir nümunə olaraq bir parklanma yeri yaradır. Mən yəqin ki, sabah ora baş çəkəcəm. Bir, mobil tətbiq üzərindən hətta siz artıq şəhərdə və yaxud da olduğunuz yerdə harada boş parking yeri varsa onu görə biləcəksiniz. Belə bir mükəmməl sistem yaranır. Düzdür, özəl bir müəssisədir, amma Bakı Nəqliyyat Agentliyinin sifarişi ilə bu işləri görür. Mən elə gəlir ki, müəyyən qədər bu texnoloji imkanlardan istifadə edərək vəziyyətdən çıxa biləcəyik. Amma deyirəm, yəni %100 biz o effekti görə bilməyəcəyik. Çünki megapolislərdə, xüsusən bu Bakı şəhəri kimi qədim və sonradan da o tikinti bumuna məruz qalmış şəhərlərdə bu mümkün deyil. Məsələn, Qazaxıstan paytaxtını gördünüz, məcburən başqa şəhərə köçürdülər. Mümkün deyil. Yəni təzədən vaxtında imkan yaradılıb, tikilib, yenidən o binaları sökmək çox bahadır. Çox bahadır. Yəni onu yəni bu gün dövlətin mən istəməzdim ki, diqqəti o şeylərə yönəlsin. Sadəcə olaraq təbliğat da aparmaq lazımdır və şərait yaradılmalıdır. Məsələn 20 yanvar ətrafında biz dünən reyd elədik. Yarım saatdan sonra mən şəxsən oranı gəzdim, yenə həmən su, həmən kasa. Heç nə dəyişmədi. Niyə insanlar getmək istəmir avtovağzala? Niyə istəmir? Çünki onu məcbur eləyən yoxdur. Konkret onun hədəf kimi seçən yoxdur. Çünki o bilir ki, reyddir, buradan çıxaq, yarım saatdan sonra reyd bitəcək, mən gəlib yenə maşını orada saxlayacağım. Baxın, avtovağzaldan çıxıb Qubaya getmək nə problem yaradır ki? Amma insanlar məcbur gəlir ki, yox, mən 20 yanvarda minməliyim. Deməli, rahat deyil. Şamaxınkada minməliyim. Yox, avtovağzalda bu şərait var. Yox, başa düşdüm. Deməli, oradan avtovağzala getmək olsun, rahat deyil. Avtovağzaldan 20 yanvar stansiyasının bir qolunda artırdılar, avtovağzal stansiyasında. Oradan da düşdü, gəlib nə qədər piyada getsin. Yox, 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 orada şərait yaradırlar. Avtovağzal rəhbərliyi, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi dəfələrlə çağırış eləyir o sürücülərə ki, gəlin, biz sizə şərait yaradırıq. Sadəcə qazancınızın müəyyən bir hissəsindən bizə ödəniş edəcəksiniz. Çünki biz sizə şərait yaradırıq. Biz sizi tibbi müayinədən keçirəcəyik. Avtomobilinizə texniki müayinə olacaq, baxış olacaq. Yəni siz nəzarət altında fəaliyyət göstərəcəksiniz. Amma bizim sürücü kontingenti, yəni həmin o sürücülər nəzarət altında işləmək istəmirlər. İstəmirlər, onda cərmələrini ödəsinlər. Cərməni də ödəməmək üçün gah nömrənin üstünü bağlayırlar. Onun da 500 manatdan 800 manata cərməsi var. Gah maşının o baqajın açıq qoyurlar ki, nömrə görünməsin kameranın qabağında. Nə qədər problemimiz var, Elmətdin bəy? Mən sadəcə bilmədim, siz bağlı maşınlara qarşısınız, yoxsa ümumi problemlər çoxdur. Yəni parklanma ilə bağlı deyim ki, sizə bugün qanun qəbul olacaq, sabah bütün hər şey həll olunacaq. Bu mümkün deyil.